NATO Rusiya ilə 10 illiklərlə davam edə biləcək mümkün qarşı durmaya hazırlaşır. Alyansın baş katibi Jens Stoltenberg bu dəfə Welt am Sonntag qəzetinə müsahibəsində müharibə anonsunu verib. Təşkilat rəhbəri NATO'nun Rusiya ilə müharibəyə can atmadığını desə də, mümkün qarşı durma üçün silahlanmağın vacibliyinə diqqət çəkib. Stoltenberg alyansı üzv olan Avropa ölkələrinin ərazisində silah istehsalını artırmağa çağırıb. Biz sənaye bazamızı mümkün qədər tez genişləndirməliyik ki, Ukraynaya tədarükü artıra və öz ehtiyatlarımızı bərpa edə bilək deyə Jens Stoltenberg vurğulayıb.